Yəni ilk öncə onları salamlayaq. Salam hər kəsə. Dərslərimizə xoş gəlmisiniz. Uşaq sifrəmizdə nə görürsünüz? 9 7 Şöyle görürsünüz. Daha nə var uşaqlar? Sümbül. Uşaqlar, sümbül. Sümbül uşaqlar görsün nə rəngdədir? Sarı. Uşaqlar, sümbül harda becərilir? Dağlarda. Bəs onun becərilməsini necə deyərsiniz? Baxın uşaqlar, sümbül danışdı uşaqlar, sümbül. Sümbül nəyin rəmzidir? Bərəkət rəmzidir. Daha sonra? Bolluq rəmzidir. Uşaqlar, bizim sərvətimizdir. Başqa hansı sərvətlərimiz var? Qızılımız var. Daha sonra? Sümbülümüzdir. Neftimiz. Pambığımız. Duzumuz. Neftimiz. Uşaqımız, qazımız. Düz uşaq. Görürsünüz, bizim nə qədər yeraltı, yerüstü sərvətlərimiz var. Biz yeraltı, yerüstü sərvətləri hansı məşqlərdə öyrənirik? Ətraf aləmlə tanışlıq məşqlərində. Bu gün isə mənim əlimdə nə görürsünüz uşaqlar? Sümbül. Bu gün isə biz ətraf aləm tanışlıq məşqlərində tarladan süfrəyə dək adlı mövzu haqqında söhbət açacaq. Uşaqlar, bildiniz ki, sümbül bollu bərəkət rəmzidir. Siz sümbülü daha hansı dövlət rəmzimizin şəkli var? Hansıdır rəmzizə o şəkil təsvir olunub, sümbül şəkili? Gezimiz. Mənasını da bilirsiniz də nədir uşaqlar? Nə mənası nədir? Nə bildirir? Bərəkət bildirir, bolluq bildirir. Bəli uşaqlar. Və sümbül haqqında kim şeir deyər? De görün, kim bilər? Kim deyər? De aydan. Görürsünüz uşaqlar, bizim ana torpağımız necə zəngin, necə dövlətlidir. Bəli, olar, mən torpaq haqqında bir dənə şeirim var. De, qızım. Nə gözəldir qoynun səni, ana torpaq, ana torpaq. Dərələrin gül beşiyi, dağların da gül dağlıdır. Səni belə gözəl edən de, nəsirdir. Ana torpaq, ana torpaq. Görürsünüz, bizim ana torpağımız necə zəngin, necə dövlətlidir ki, onun bir gözəl, yer altı, yer üstü sərbətləri var. Uşaqlar, dedik ki, sümbülü becərmək üçün ilk öncə torpaq nə edirlər? Şumurlar. Daha sonra nə edirlər? Nə səpirlər? Taxıl. Taxıl səpirlər. Bizim də burada taxılımız var. Baxın uşaqlar. Taxılı, görürsünüz uşaqlar. Torpağa səpilir. Sonra nədir? Sümbül. Əvvəlcə sümbül. Hansı rəngdə olur ilk öncə? Yaxşı rəngdə olur. Sonra yetişəndə isə? Sarı. Gördüyünüz bu hala gəlir. Bu onun yığmağını nə yığır? Hansı nəqliyyatını yığır? Bəli, kombayn yığır. Daha sonra onu hara aparılır? Dərmanlar. Uşaqlar, baxın mən bir istəyim. Fır-fır fırlanar, ağaq tökər. Dəyirman. Bəli uşaqlar, dəyirmanı. Bax, sümbülü neynirlər? Dənəliyirlər, tax aparıb dökürlər. Dəyirman da üydülür, un halına gətirilir. Ondan da nə hazırlanır uşaqlar? Çörək. Uşaqlar, baxın, mən bugün burada un var. Bugün biz də sizinlə dadlı ətirli çörək pişirəcəyik. Əvvəlcə uşaqlar, unu xəmiri qatmamışdan əvvəl yeni qrəyətlərə fikir vermək lazımdır. Mən də önümüzü taxacam bugün. Ləçəyimizi də taxacam. Bilirsiniz də niyə taxırıq? Üzərinə yad cisimlər tökülməsin. Kim deyək? Xəmir qatmaq üçün. Bax, siz gəlin ki, analarınız evdə xəmir qatıb, bulqon qatıb. Düzdür uşaqlar? Xəmir qatmaq üçün nə tökülür? Bilirsinizmi? Əvvəlcə nə etmək lazımdır onu? Əlindəki nədir? Nədir bu uşaqlar? Ələkdir də? Ələk. Ələk uşaqlar. Unu ələməkdən ötürüdür. Mən tökəcəm indi ələyə. Evdə heç ananız eləyibmi uşaqlar? Bəli. Anası edir. Nə pişirib ananızı? Mənim anam bulku pişirib. Mənki çörək. Çörək. Heç görmüşsünüz mü? Bəli. Uşaqlar, baxın, unu ələdim. Uşaqlar, unu ələyəndən sonra uşaqlar, əlini təmiz yumaq lazımdır. Mən də əlimi öncədən yumuşdum. Amma yenə də olaraq, yeni rəyətlərə təmiz eləmək üçün, mən bugün əlcəkdən istifadə edəcəm. Bəs yaxşı, uşaqlar, bəs bu əlimdəki nədir, bilirsinizmi? Bu isə mayadır uşaqlar. Bunu xəmirin içində qatmaq lazımdır ki,
xəmir daha da qəşəng acısın. Bunu əlavə edirik. Bəs sonra xəmir nə tökülür? Xəmir nə yoğurulur? Nə tökülür? Nə ilə? Suyla. Baxın, mənim dəlimdə su var. Mən indi bura biraz dökəcəm. Uşaqlar, xəmirin, çörəyin xəmirini qatmaq üçün su mütləq nə soyuq olmamalıdır, nə də qaynar olmamalıdır. Bəs yaxşı, dediniz ki, çörək xəmir. Bax, mən bugün sizə çörəyin xəmirini qatacağım. Bəs şirniyyat eləmək üçün, bulku eləmək üçün onun üzünə nə tökülür ki, xəmirə nə əlavə olunur, kim bilir? De, görüm, nə əlavə olunur? Yumurta, süzdür. Sonra? Yağ, düzdür. Bugün biz də sizinlə şey, ətirli, dadlı ətirli xəmir qatacağız, çörək pişirək. Daha sonra, bax, biz dedik sümbül. Sonra sümbül haqqında kim şeir bilir? De, görün Fatimə. Sümbülüm, sümbülüm, sarı sümbülüm. Gönlümün qonağı, yarı sümbülüm. Qabaqdan akib, gələndə bahar eləsin. Nəsən sandı, gözdə yerim bizim vətəndə. Böyük bir ölçənin gözü var səndə. Aferin. Görürsünüz, uşaqlar, sümbül bərəkət rəmzidir, bizim sərbətimizdir. Baxın uşaq, xəmir mühküm-mühküm yoğurmaq lazımdır. Heç ki, evdə ananızın kömək eləmişsiniz mi xəmir qatanda? Eləmişsiniz, suyunu gətirmişsiniz. Nəyini gətirib vermişsiniz ananızın? Suyu gətirmişsiniz. Mən də suyu gətirmişsiniz. Yaxşı eləmişsiniz, ha, uşaqlar. Biz də bugün qəşəm bir xəmir qataq. Baxın, xəmir mühküm-mühküm yoğurmaq lazımdır ki, un, su qarışsın yaxşıca. Gördünüz uşaqlar, baxın, bizim də xəmirimiz artıq hazırdır. Uşaqlar, gördünüz xəmirimiz, baxın, hazırdır. Gördünüz mü? Uşaqlar, xəmirimiz gəlmək üçün onu üstünü örtmək lazımdır ki, o acısın. Baxın uşaqlar, biz də xəmirimizin üstünü örtəcəyik ki, o acısın. Uşaqlar, xəmirimiz acıyana qədər, hazır olana qədər, gəlin bizə keçək masalarımıza, tapşırıqlarımızı orada davam edirək. Bugün biz, mən nə qatdım orada? Xəmir, nə pişirəcəyik bugün biz? Xəmir. Çörək pişirəcəyik. İndi gəlin onu bir idman deyirək, dincələk. Uşaqlar, biz xəmir qatmışdıq. Baxıb görək, acı etmək. Görək. Hə, uşaqlar, xəmirimiz acıyıb, lap hazırdır. İndi bunu qoyaq, çörəyimiz pişsin. Biz də onaca tapışırımızın yerini getirək. Yenə uşaqlar, xəmirimi hazırlamaq üçün yenə əcəklərimdən istifadə eləyəcəm. Kim gələr mənə bura yanıma kömək eləyər? Kim gələr? Gəl gülər yanıma. Əcəyimi qiyinəcəm. Listimizi çıxardaq sobamızdan. Uşaqlar bilir ki, çörəyi ardı pişirir. Listə qoymaq lazımdır, düzdür mü? Bəli! Bax, gələk, gəl yanına. Bax, xəmiri gördünüz. Bax, indi onu gündəliyəcəm. Qəşək. Onu qəşək kündələdi və hazırdır. Sən isə mənə, Gülər, fırça ilə
çörəyimizin üzünü yumurtalayarsan. Uşaqlar, çörəyin üzünü bilir ki, nə vurmaq lazımdır? Yumurta! Düzdür. Buyur, Gülə. Al, fırçanı götür. Aferin, qızım. Ay, çox sağ ol. Bax, uşaqlar, Gülə onu yumurtaladı. İndi isə qoyar, pişsin. Keç, Gülə. Uşaqlar, çörəyimiz dadlı ətiri pişənə qədər, biz də ona qədər qruplarla iş verək sizə. Uşaqlar, qruplarınızı bölmüşük, düzdür? Görün sizə, nə qrup basısınız? Pambıq, siz neft qrupu, sümbül, qızıl. Əvvəlcə, ilk öncə öz aranızda lidinizi seçin. Hazırsınız mı sizdə? Siz kimdiniz? Siz kimdiniz? Siz kimdiniz? Leyla. Bəs sizdə? Nərmin. Qızıl qurbaqı, kamalı, lidzeri. Nərmin. Bəs sizdə? Mədinə. Bəs sizdə? Mədinə. Aferin. İndi isə gəlin, diqqətlə mənə baxın, tapşırıqlarınızı verin. Uşaqlar, baxın, yaxşı nənə gələndə bazarlıq edib. Amma bütün ərzaqların hamısı bir yerə yığıb. Siz nəniyə kömək edin, ondan hazırlanan məlumatları bu səbətə yığacaqsınız. Hələ başlamaq, digərlərini tapşıqlarını verin, başlayalım. Siz isə, nəsəsiz? Aa, pambıqçı, siz pambıqçı. Pambıqçı qızı uşaqlar, siz isə gördüyünüz bu ağ vərəkdə vərəkli kağıdını, hə, siz buradan yapışdıracaqsınız, görək nə tarla salınacaq. Gördüyünüz şəkillərdə pambıq tarlası düzətməlisiniz. Buyurun, siz bunu işləyəcəksiniz. Siz isə mənə sümbül tavlasa şəkilini çəkəcəksiniz. Yaxşı uşaqlar. Siz isə, hə, sizə isə şirin xəmir verilib. Uşaqlar, siz isə bunda xəmirdə kiçik kündələr, kiçik kündələr, bulka xəmirini kündələyəcəksiniz, yığacaqsınız listə və bugün bütün uşaqlar sizin hazırladığı şirin bulkalardan nuş edəcək. Bölə bilmirsiniz, kim bölə bilir? Hə, indi mən sizə üzünüzü çöndərin artıq, işimizə başlayalım. Çörəyimiz nə gözəl istidir. Soyana qədər bizə digər qrup uşaqlarının işini yoxlayaq. Çörəyimiz soyusun. Hə, neft qrupası. Gəlin görün, gətirin görün siz nə edəmsiniz?
Sizə nə tapşırılmışdı? Sizə nə tapşırılmışdı Məryəm? Günəş alacaqsınız. Nə tarlasıdır? Sümbül tarlası. Alqışlayaq bizim nə qrupumuzun uşaqlarını. Gəlsin qızıl qrupumuz. Sizə nə tapşırılmışdı? Məlumat. Məlumatları seçmək. Görək nə seçiblər? Makaron, bulka, simit. Afərin, alqışlayaq uşaqlarımızı. Uşaqlar, bugün hamımız çox fəal, çox qoçaq iştirak elədiniz. Gəlin bizim çörəyimizə baxaq, görək. Görün nə gözəl ətirli çörək bişdi. Xəmiri uşaqlar, biz çörəyi nədən hazırladıq? Xəmir. Xəmiri nədən istifadə elədik? Unlar. Bəs bunu hardan aldıq biz? Dəyirmanı nə apardıq? Dəyirmanı unu götürdük. Əvvəlcə dəyirmanı nə apardıq? Sümbül. Taxıl apardıq, buğda apardıq. Biz o taxılı sümbül hardan aldıq? Tarladan. Düzdür uşaqlar? Görün nə qədər çörəyi süfrəyə gəlməsi üçün nə qədər insanlar əməyi var. Biz əməyi sevməliyik. Düzdür uşaqlar? Əmək insanı? Zinyətlidir. Əməksiz. De görüm, aydın. De. De. Çörək qabınarsa qılıc açmaz. Düzdür. Çörək bol olarsa basılmaz vətən. Çörək evin sərbətdir. Çörək. Çörəyə hörmət. Bilməyən çörəksiz qalır. Çörəyin qədrini bilməyən çörəksiz qalır. Görün bizim vətən çörəyimiz. Görün bizim vətən çörəyi necə dadlı, ətirlidir. Nəsillərdən nəsillə ötüb gələn inandır. El obamdır, anamdır. Bizim vətən çörəyi. Muğam səhrələri bir tamaşadır. Buğda cəmlərin qoşa-qoşadır. Hər insan ağlını çörək yaşadı, torpağa düşməsinə var birdən, çörək bol olsa basılmaz vətən. İndi isə Nuray, gəl bura qızım. Bizim bu ətirli, gözəl, dağlı vətən çörəyimizdən qonaqlarımızı aparlarda nuş eləsin. Şaflar, bugün hamımız çox fəyal iştirak elədiniz. Bəyatları, sümbül zurqunun uşaqları Zoldu xəmin gördü, yollarda hazırlıq var. Bəh, bizim bu xəminimiz də hazırdır. Tam onu istəyəm. Baxın uşaqlar, bu da bizim sümbül zurqunun hazırladığı bulqalar. Özüncə dadlı, ətirlidir. Uşaqlar, bugünkü məşğələrdə hamınız çox fəyal iştirak etdiniz, hamınızı alqışlayıraq. Hazır edirəm ki, digər məşğələrimizə də belə fəyal iştirak edəsiniz. İndi isə Məryəm sümbül qrupunu gəlsin. Bizim köçü pişirdiyiniz bulkalardan uşaqlar bir-bir götürüb, keçsinlər qrupaya.